Bu müharibədə heç bir NATO ölkəsinin birbaşa iştirakı yoxdur. Bu baş verməyəcək. Bunu Almanya Nazirlər Kabinetinin rəhbəri Rusiya-Ukrayna müharibəsini şərh edərkən deyib. Almanya kansleri Olaf Scholz Rusiya ilə NATO arasında gərginliyin qarşısını alacağına söz verib. Stat. Bu, Almanya hökumətindəki hər kəsin məqsədidir. Statın sonu. Bundan başqa kansler Rusiya prezidenti Vladimir Putinlə telefon danışıqlarını vacib saydığını və onunla danışması lazım olduğunu deyib. Stat. Bəzən söhbət məhbusların mübadiləsi, taxıl ixracı, Zaporojye Atom Elektrik Stansiyasının konkret məsələlərindən gedirdi. Amma mənim üçün vacib olan dünya bu dəhşətli vəziyyətdən necə çıxa bilər sualıdır. Bu sualın bir cavabı var və şərtlər də bəllidir. Rus qoşunları Ukraynadan çıxarılmalıdır. Statın sonu. Qeyd edək ki, Scholz bu kontekstdə Rusiyanın Ukraynadakı xüsusi əməliyyatını dəhşətli mənasız müharibə adlandırıb. 46 Mitgliedstaaten.